Ne? Yine zeng vurmuştu. Öz nömrəsiyle zeng vururdu, ben de götürmürdüm. Sonra da başka nömrəyle yığdı. Yine ne deyir, ha? Yine boş boş sözler. Uşağıma bunu ile, uşağıma onu ile. Sonra ben de telefonu söndürdüm. Dostuna deyersen ki, arvadı bir de bize gelmesin. Yaxşı, yaxşı. Bir de gelmeyecek. Narahat olma. Batıra her şeyi izah edelim. Oldu? O deliye fergi yoktu ki. Güya erinin sözünü işidir. Təsəvvür eləmirsən o məni necə bezdirib. Onlardan canımızı qutara biləcəyi ya yox. Yaxşı Gülnarə, əsəbləşmə. Telefonu söndürməklə düz iş görmüsən. İndi heç yad nömrələrə də cavab verməm. Əlbəttə götürməyəcəm. Gəl görüm. Keç. Yaxşı, mən gedirəm. Oldu? Sonra danışarıq. Amma yaxşısı budur ki, məni gözləməyəsən. Buyur, götür. Oldu, hələlik. Nuş olsun. Çox sağ ol. Dəyməz, götür. Birinci sən başda. Vay, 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 vay. Çox ağıllı qızsan, ha? Bilirsən ki, mən bura əvvəllər heç gəlməmişəm, birinci dəfə də buradayım. Çünki bu yer klinikanın işçiləri üçün nəzərdə tutulub. Üzr istəyirəm, həkim, bunu siz mənə deyirsiniz? Sənə deməyin bir xeyri yoxdur. Təəssüf ki, başqaları da səndən öyrənir. Başa düşmədim. Demək istəyirsən ki, mən köbudam? Elə də demək olar. Belə, görünür, bu iş tək mətbəxtlə bağlı deyil, hə? Ha? Belədir. Bəsdir. İkiniz də susun. Xahiş eləyirəm. Heç olmasa, biraz utansaydın yaxşı olardı. Otur, keyfini pozma. Eyb yoxdur, hər şey yaxşıdır. Otur. Sənəm. Nə istəyirsən? Sən doğrudan qaliblən bir yerdəsən? Hə, bir yerdəyik. Sənəm, o sən düşündüyün adam deyil. Doğrudan? Səndən onun necə bir insan olduğunu soruşan oldu? Ey, mən səni düşünüb bunu deyirəm. O səni aldadır. Boş-boş danışma. Xahiş edirəm. Qoy yalan haqqında başqaları danışsın. Bircə sən yox. Sənəm, qulaq as mənə. Mən o qalibi çox yaxşı tanıyıram. O elə bir əclafdır ki, təsəvvür belə eləyə bilməzsən. Doğrudan? Çünki o sənin düşmənindir. Yoxsa sənin yerini tutub ona görə? Sənəm, deyəsən sən mənə heç qulaq asmırsan. Çünki sənə heç qulaq asmaq istəmirəm. Yaxşı. Oldu, istədiyini elə. Amma bir şey yadında saxla. Əgər aldandığını hiss eləsən, sənə xəbərdarlıq eləmədim deyə məndən incimə. Oldu? Mənə görə narahat olduğun üçün çox sağ ol. Əgər doğrudan da narahatsansa, xahiş edirəm. Məni rahat bırax. Ola bilər, qalib yaxşı insan deyil. Amma başqalarından fərqli olaraq, onun heç olmasa vicdanı var. O eyni zamanda iki qızdan yapışmır. Bir də o kişi kimi verdiyi sözü tutur.